Şəkərli diabet tip 2 xəstələrində bariatrik cərrahiyyə müalicə metodudurmu? Xeyr, şəkərli diabet tip 2 xəstələrində bariatrik cərrahiyyə müalicə metodu deyil. Şəkərli diabet tip 2 xəstələrində 5 il insulin istifadə edibsə, onu insulindən çıxartmaq olarmı? Bəli, əgər qanda insulin saxlanılıbsa, bu halda insulindən pasiyenti çıxartmaq olar. Şəkərli diabet tip 2 xəstələrində istifadə olunan dərman preparatları qaraciyərə toksiki təsiri varmı? Xeyr, əgər hipoqlikemik dərman preparatları qanda şəkəri tənzimləyə bilərsə, bu halda onun qaraciyərə heç bir toksiki təsiri olmaz.